İlk olaraq vərəqdə bizə lazımdır damalar. Bunun üçün nə edirik? Tam kvadratlar olmalıdır. 1 santlik və yaxud 1,5 santimetrlik kvadratlar yaratmalıyıq. Bunun üçün biz eyni tərəfindən başlamalıyıq vərəqin. Diqqət etməli olduğumuz budur. A3-də işləyiriksə 1,5 santimetr idealdır. A4-də işləyiriksə 1 santimetr bəs eləyir. 1,5 də ola bilər. İndi şəklin detallarına baxır. İlk öncə bu tərəfdən başlayırıq bunu işarələməyə. 1 yarım, 3, 4 yarım, 6 və s. və s. sona qədər. Eləcə də bu tərəfdən. Deməli, bir dəqiqə. Üst tərəfi işarələdik. Ondan sonra keçirik aşağı tərəfinə. Aşağıdan da eyni tərəfdən. Bunu əgər vərəqin bu tərəfindən başlamışıqsa, vərəqin bu tərəfindən, bunu da eyni tərəfdən başlayırıq. Çünki vərəqin digər tərəfində boşluq qalacaq. Yəni, biraz fərq olur ölçüdə. İstərsiniz yarım santim və s. artıq qalır. Digər tərəfdən də eyni qədər. Uzunluğundan böləndə də eyni üzr eləyirik. Bu tərəfdən başlamışıqsa, bölməyə belə başladıq. Burada da artıq eyni tərəfdən başlayırıq. Yəni, artıq qalan tərəf, aşağı tərəfdən artıq yarım qalacaq, biri qalacaq. O artıq başqadır. Bunu proqramda yerləşdirəndə orada da bir dəfə göstərəcəm sizlərə. Bunu böldük. Bundan sonra artıq keçəcəyik işin yerləşdirilməsinə. Burada göstərdiyim proqramlar vasitəsilə siz şəkli rahatlıqla kvadratlara bölə bilərsiniz. İsə keçirik daha detallı izaha. Artıq biz bu gördüyünüz ağac vərəqini 3 santimetrlik hissələrə böləcəyik və üzərində bir şəkil quracağıq birlikdə. Başlayırıq. Götürdüyünüz karandaş HB olarsa daha yaxşı olar. Mən indi qurmaq üçün sadəcə B götürmüşəm. Karandaşlar barədə və s. videolarımızda gələcək. Deməli, 15, 18, 21, sonra 24, 27, 30. Ümumi qurmamız bizdə bayaq dediyim kimi, əgər soldan sağa getmişiksə, aşağıda da eyni cür olacaq, enini böləndə. Bayaq sizə dediyim kimi, soldan sağa başlamağımızın səbəbi bundadır. Məsəl üçün, burada 3 santimetrlikləri böləndə, avtomatik burada yarım milli, 7 milli falan artıq qalır. Buna görə eyni tərəfdən başlayırıq. Daha sonra keçirik bunları xəttləməyə. Və xəttkeşi dəyişdik gördüyünüz kimi, çünki böyük vərəqdə işləyirik və rahat bölmək üçün əyrilik falan olmasın deyə böyük xəttkeşlə daha rahatdır, daha rahat bölünür. Və əziz izləyənlər, birinci dərsimiz bu qədər. Kvadratlara böldük. İkinci dərsdə isə artıq başlayacaq bir şəkil seçəcəyik. Şəkli proqramda böləcəyik və həmin şəkli bura köçürülməsini sizlərə izah edəcəm. Bəyənməyi unutmayın.